Bu roman yalnız İsmail Şıxlın öz yaradıcılığında yox, 20. yüzillik Azərbaycan ədəbiyyatında çox böyük bir dönüş yaratdı. Dönüş nəyindən bağlı idi? Baş qəhrəmanla bağlı. İsmail Şıxlı milli Azərbaycan kişisi obrazını yaratdı. İsmail Şıxlı ona qədər ki ideal qəhrəman obrazı yaratmadı. Bu Azərbaycan kişisinin faciəsini yaratdı. Özü illərlə qoruduğu normanı aşdı. Namus, qeyrət mücəssəməsi özü namus, qeyrət məsələsində faciəvi sonluğa gəldi. Başqasının həyat yoldaşını qatdı. Və yenə də baxmayaraq ki, o mələyi qaçırdır, evə gətirir, ondan sonra bilir ki, başqasının arvadıdır. Orada da yenə də düşünürəm ki, kişi kimi davranır. Və deyir ki, kişi tüpürdüyün yalamaz. Və bütün o faciələrə hazırdır. O dövrdə bəy obrazı bir mənalı şəkildə mənfi planda verilirdi də. Yəni bəy əslində bəy elitadır. Millətin elitası olardı. Cahandar ağa bax belə bir bəyliyi, onun sosial statusu İsmail Şıxlını o qədər də maraqlandırmır bu əsərdə. Onu bir insan kimi o daxili təbəddülatları daha çox maraqlandırırdı və mənə gəlir ki, o da onu eləyə bilib. Və digər tərəfdən də əslində o uydurmayıb, bu obraz həqiqətən də olub Cahandar ağa İsmail Şıxlının ana tərəfdən babasıdır və bu iki qadın həqiqətən də onun həyatında olub. Mələkdə zərnigardır və bu gün də Şıxlıda mələklə onun qəbri yanaşıdır. Müasir romançılıqda məsələn Elçin Hüseynbəylinin Yovşan Qağayılar romanı var. Orada da bir Məmməd obrazı var. Bax, orada da mən əslində Cahandar ağanın biraz dekonstruksiyasını, bu xarakterin dekonstruksiyasını görürüm. Ölən Dünyam romanında onun əslində Cahandar ağa şəcərəsinə daxil olan obrazlar orada da var, hekayələrində də var. Məsələn, orada bir Çapıq Əmrah obrazı var Ölən Dünyamda. Çox epizodik obrazdır. Yəni yenə də bu Cahandar ağa tendensiyası davam edib onun əsərlərində. Mənə gəlir ki, Dəli Kür aktuallığını hələ uzun zaman saxlayacaq. Tələbələr dərdən sual verir ki, axı bu obraz necə olur bəs? Siz deyirsiniz ki, bu belə milli obraz. Azərbaycan kişisi bəyən belə olmalıdır. Hər də mən də zarafatla deyirəm ki, aşağı, sizə kim deyir ki, Azərbaycan kişisi qadın görəndə gözünü yumur? Bu əslində o obrazın faciəsini verir. Özü cəhd atdığını, özü də bilmədən, özü qoruduğunu, özü də pozdu sanki. Əsərdə o psixologizm çox güclüdür. Bacısı bilir ki, normanı aşıb. Bacı bilir ki, bu namus məsələsi ilə bağlı alternativ yoxdur da. Və bir dəfə də olsun nə ürəyindən keçirir, nə qardaşına deyir ki, axı məni niyə öldürürsən, mən heç bir şey eləməmişəm, mənə heç nə olmayıb. Əksinə, özün orada didi parçalayır ki, içində. Ay qardaş, mən sənin başına nə iş açdım, gərək mən ora getməzdim. Cahandar ağa əslində bacısını öldürmək istəmir. Amma o tərəddüd də yoxdur. Namusla bağlı məsələdə. Bax, mən ona görə deyirəm ki, bu obrazın faciəsidir. O Meyxana Məclisi də İsmail Şıxlını indi Sovet dövründə yazıb yaradıb. Əslində o da, o məclis də orada sufi məclisdir. Mənim bildiyim odur ki, o vaxt Qazaxlar ona xeyli teleqram vurdular ki, sən bizim inanc yerimizi təhqir edibsən. Yəni, o Seyid Nigari ocağı deyilən bir şey orada olur və camaat ona nəzir aparır. Amma görünür, onun da yaddaşında bu yerlə bağlı belə bir əxlaqsızlıq yuvası kimi və o əslində həmən o səma rəqsləridir sufizmdəki o ekstaz məsələsidir. İndi o Sovet dövründə təbii ki, mollaları daha belə eybəcər göstərməkdən ötürü o ifratları var. Bir şey də sizə deyim, əslində Cahandar ağa bir səhv fikir formu, arvad üstə falan o ölməyib. Cahandar ağa torpaq üstə ölüb. Cahandar ağa nəyi qəbul eləmədi? Rusların gəlib onun torpağında meydan sulamağın. Məsələn, o deyir ki, bu ruslar əsərdədir, bu ruslar əl ayağıma yaman dolaşırlar. Biri, gündə biri gəlir, deyir, o meşəni ver, bu talanı ver, sabah da gəlib deyəcək ki, papağı ver. Bundan da namus getdi. Və bu, həmən o məqamda da Rus qazaqları ilə təkbətək döyüşür. Və o döyüşdə həlak olur. Onu filmdə göstərildiyi kimi, Allah yar, arvad üstə falan öldürmür. Hətta Cahandar ağanın Dədə Qorqudla da, yəni o Qazan xanla, Koroğlu ilə də səsləşən məqamları var. Məsələn, orada o İsmail Şıxlı görünür, düşünülmüş şəkildə həmən o məqama Koroğlu qoşması daxil edir. Belə zaman hara, qoç igid hara, başayı tərlanlar, laçınlar sara.
gəlib bir cəyyamı, namərd dünyası, mən mi qocalmışam ya zəmanəmi, bu Koroğlu qoşmasıdır və səri onu daxil eləyir ki, əslində Cahandar ağa anlayır ki, bu ruslar gəlirsə, daha bunun dövranı getdi. Cahandar ağa orada rusların bu müstəmləkə, hələ onlar yeni-yeni gəlir də, Sovet qurulmayıb. Buna etirazı idi. Və əslində onun üstündə ölür torpaq. Çünki o köhnə kişilər üçün torpaq bərabərdir namus. Belə yanaşıblar. Və Cahandar ağa o düşüncənin daşıyıcısıdır. Çox geniş anlayışdır. Bu namus elə yalnız bu, nə bilim, mənim arvadım falan deyil. Bu Cahandar ağa üçün bu həm də torpaqdır. Əgər rus gəlib mənim torpağımı əlimdən almaq istəyirsə, deməli burada day namusdan filandan danışmağa dəyməz. Belə bir düşüncənin daşıyıcısı idi Cahandar ağa.